May ayının 14-də Türkiyədə keçiriləcək Prezident və Milli Məclis seçkiləri üçün ölkədən kənarda yaşayan vətəndaşlar səfirliklər və konsulluqlarda səs verə bilər. Türkiyənin Gəncədəki baş konsulluğunda da qardaş ölkənin vətəndaşları səs vermə hüququndan artıq 3-cü gündür yararlanmağa başlayıb. Gəncədəki baş konsulluq təxminən 20-dən artıq şəhər və rayonda yaşayan Türkiyə Respublikasının vətəndaşlarına xidmət göstərir. Onların əksəriyyəti Gəncə və ətraf bölgələrdə, eləcə də Qarabağda gedən infrastruktur işlərində çalışır. Azərbaycanda çalışıyoruz. Burada tikinti işləri yapıyoruz. Burada da qayıtlı olduğum için burada oy veriyorum. Artı ben siyasi parti komisyon üyesiyim. Şu ana kadar çok güzel bir seçim oldu. Hiçbir sıkıntı, problem yok. Şeffaf, düzgün. Kendim İstanbul'da doğumluyum. Buradan evliyim. Azeri kızıyla evliyim. Bir çocuk aile babasıyım. Oyumuzu kullanmaya geldik. Ülkemizin bekatı için, her iki ülke için de hayırlısı olsun. Buraya da etkiler sonuçlar herhalde. Türkiyənin Gəncədəki baş konsulu Recep Öztop bildirib ki, konsulluqda bu saata qədər səs vermədə 1000-ə yaxın seçici iştirak edib. O, həmçinin qeyd edib ki, səs vermənin sonuncu gündə tam şəffaflıq təmin edilib. Evet, bugün seçimin biliyorsunuz Azerbaycan'daki vatandaşlarımıza dönük 3. ve son günü. Bugün akşam 21'e kadar vatandaşlarımızın hala oy verme imkanına sahipler. Bildiğiniz gibi gerek 1. ve 2. gün çok yoğun bir vatandaş müracaatı vardı. Bugün de bu saate kadar bu başvuru devam etti. Zaman zaman bir an için böyle azaldığı durumlar oluyor ama dediğim gibi ilgi son derece yüksek seviyede devam ediyor. Önceki seçimlere nazaran çok yüksek, rekor düzeyde diyebileceğimiz bir katılım var. Qeyd edək ki, Azərbaycan üzrə 11 minə yaxın Türk vətəndaşı var ki, onlar da Respublika üzrə Bakı, Gəncə və Naxçıvanda yaradılan səs vermə məntəqələrində səs verə bilərlər. Bugün Gəncədə olan Türkiyənin baş konsulluğunda səs vermənin son günüdür. Fuad Nazimoğlu, Mehdi Rəşid, APA TV, Gəncə.